Geomedia takdim edir. Uşaqlar dünyanın ən böyük sərvəti, yer üzünün çiçəkləridir. Kiçik səbəblərdən xoşbəxt ola bilsələr də, bəzilərinin sevgi dolu qəlbini güldürmək daha çətindir. Odur ki, Diləyə və ailəsi olaraq, balaca qəhrəmanlara ümid olmağa gəldik. Bir uşaq güləcəksə, bizim üçün imkansız heç nə yoxdur. Bura Diləyə evidir. Dilə bizdən nə dilərsən. Budur, komandanın görünən simaları. Çinare ve Ceyhun. Diləyevi bu defa sizi bir değil, hem de iki kahramanla tanış edecek. Bu iki dostun hayat hikayesi, bizden isteyleri, aparıcımızdan birlikte geçirdikleri mühteşem hisler, eğlenceli ve heyecanlı anlar. En esası ise gerçekleşen Diləyi birazdan. Diləyevi bir deyil, düz iki qəhrəmanın diləyini gerçəkləşdirəcək. Bir-birinə zidd, amma o qədər də bir-birinə bağlı olan iki dostun diləyini, arzularını və ailəsini yaxından bilmək, tanımaq istəyirsinizsə... Yollana evlərinə. Qəhrəmanlarımızdan biri olan Nəsib 2009-cu ildə Gəncə şəhərində dünyaya gəlib. Tək övladdır. Arzuları, xəyalları bitməz, tükənməz nəsibimiz çox ağıllı və istedadlı baladır. İncəsənət sahəsinə böyük marağı olan bu oğlanın həm də gözəl səsi var. Autizm sindromlu qeyri-adi nəsibimizin uğurları çoxdur. Anası Günay xanım üçün isə o Allahın ən böyük hədiyəsidir. Digər qəhrəmanımız isə Down sindromlu Şipşirin Hüseyindir. O, 2008-ci ildə Bakı şəhərində dünyaya gəlib. Özündən kiçik, Sima adlı bir bacısı da var. Çox pozitiv, zarafatçıl olan balamız, mahnı oxumaqla yanaşı, aktyorluq qabiliyyətinə də malikdir. Ətrafına ışıq saçan, sevdiklərinin daima əhvalını yüksəltməyə çalışan Hüseynimizə əbəs yerə günəşin övladı deyilmir ki, balacalarımızın sindromları ilə bağlı daha ətraflı məlumatı mütəxəssisdən öyrənək. Ayşən xanım, övladımız dünyaya fiziki məhdudiyyətlə gəlibsə, biz valideynlərin nöqtəsinə düşən ilk iş nədir? Vəziyyəti qəbullanmaq və uşağı sevmək lazımdır. Təbii ki, adaptasiya o qədər də asan olmur. Biz bunu başa düşürük. Hər halda bir yerdən başlamaq lazımdır. Adaptasiya olduğumuz andan etibarən ayağa qalxmalıyıq və övladımızın əlindən tutub təlimlərə başlamalıyıq. Çünki təlimlər yolu ilə ətrafımızda yetəri qədər buna nümunə olacaq uşaqlar, şəxslər var. Əngəllilərimizin dünyasında ən böyük rəhbər analardır. Gerçəyə aparan qapının açarı yalnızca onlardır. Layihəmizin də məqsədlərindən ən başlıcası budur. Sizi indiyə kimi bir çox hekayələrin baş rolu olan qəhrəman analarla tanış elədik. Çalışdıq ki, səslərini duyuraq hər kəsə. Onlardan biri də övladından danışarkən gözləri sevincindən parlayan Rəqsanə xanımdır. Bəzən övladının əngəlli olduğu xəbəri valideynləri çox sarsıdır. Bəzən toparlanmaq üçün günlərlə, aylarla ehtiyac olur. Bəs siz necə öhdəsindən gəldiniz? İnandırım sizi ki, bir damcı məndə üsyan nədir, mən bilmədim. Elə bir ki, Allah o övladı mənə verməmişdən qabaq, Allah o səbri, o dözümü, o gücü mənə əvvəlcədən göndərmişdi və demişdi ki, sənə mən belə bir övlad verəcəm. Bizim bu gülərüz, mehriban, əyləncəli Hüseynimiz çox kiçik yaşlarından əməliyyat otağı ilə tanış olub. Biraz bundan danışaq. 2 yaşına az qalmış Hüseyində bəzi problemlər ortaya çıxdı. Hüseyin yeriyə bilmirdi. Daha doğrusu yeriyirdi, tez yorulurdu. Və apardıq həkimə, həkim dedi ki, təcili ürək əməliyyatı olmalıdır. 6 saat yarım narkozda oldu Hüseyin, əməliyyat keçirdi. Amma çox şükür Allah, hər şey qaydasında. Yəni, doktor dedi ki, biz gözlədiyimizdən də gözəl nəticə aldıq. Ana olmaq çətindir, əngəlli anası olmaq isə daha məsuliyyətlidir. Doğulduğu andan itibarən təlimlər də başlayır. Siz bu yolu hardan başladınız? 3 yaşına qədər deyim sizə ki, kim hara dedi ora getdik də. Yəni, istəyir həkim baxımından, istəyir reabilitasiya baxımından. Artıq 4 yaşına az qalmışdı. Bizə məsləhət gördülər, bizim fondun Mehriban xanımın təşəbbüsü ilə Down sindromlu şəxslərin reabilitasiya mərkəzi var.
biz ora getdik. Orada məsləhət gördülər ki, hansı məşğələlərə qatılmaq olar, nələrə qatılmaq olar və o gündən başladıq Hüseyin mütəmadi ora getməyə. Yəni oranın artıq bir üzvü oldu. Hüseyin dünyaya gələndə özünüz də çox gənc idiniz. Amma həyat yoluna onun kimi bir övladla addımlamaq çətin olsa da, əminik ki, həm də çox möhtəşəmdir. Mən həyatımı Hüseyin üzərində qurdum. Addım addım onunla böyüdüm. Bütün planlarımı Hüseyinlə qurdum. Yəni Hüseynsiz heç nəyi təsəvvür eləyə bilmirdim də. Yəni nə addım atırdım, öncə Hüseyin gəlirdi, arxasıca mənim planlarım. Bəs bizim bu balaca aktyora anasının hansı arzuları var? Arzularım ürəyimdə çoxdur. Amma təəssüf ki, bəzi arzular yerinə yetmir. Yeganə arzum, əvvəl Allah ona sağ canından uzun ömür versin və yaşadığı ömrü Allah ona heç kimə möhtac eləməsin. Özündən başqa heç kimsəyə möhtac eləməsin. Bircə diləyim, arzum odur ki, hansısa bir sənət sahibi olsun. Yəni, mən bu dünyadan... Bəzən deyirlər, analar övladlarına uzun ömür can sağlığı arzulur. Yəni, buna bir şey də əlavə edirlər ki, bunu sağlam övladı olan analar arzulur ki, yəni ki, mən övladımın çiynində gedim. Amma inandırım sizi ki, əngəlli övladı olan analar, mən onu 100% əmin eləyirəm sizi ki, yəni, bir o günü düşünürlər ki, onu o anı düşünürlər ki, yəni, mən olmasam övladım yeniyəcək. Yəni, yeganə nigarançılığım odur. Günay xanım, əngəlli övladı olan analar heç özlərini xatırlamadan bir günü bitirib, digərinə başlayır deyirlər. Gənc yaşda ana olmuşsunuz. Nəsibin əngəlli doğulması sizi bir qadın kimi tək qoyubsa da, siz təm tək belə bir əsərə imza atmışsınız. Demək ki, qadın gücünün bacarmadığı nə isə yoxdur. Bir ana kimi ilk zamanlarda sizi ən çox incidən nə idi? Bilirsiniz, yolda gedir və yaxud da qohum içində, toylarda çox əziyyət çəkirdik. Uşaqlarla məsələn dalaşırdı, vururdu. Hərə bir cürə baxırdı da, yəni ki, uşağını tez çəkirdi. Mənə pis təsir eləyən onlar olurdu. Bu uşaqlar xəstə deyillər, bu uşaqlar fərqlidirlər. Bunların həqiqətən də fərqli dünyaları var, fərqli düşüncələri var. Belə uşaqlar həddindən artıq həssas olurlar. Uğurunuz indi çoxdur, amma bu heç də asan olmadı. Mən bu yolda çox tək oldum. Düzdür, ata, ana, qıraqdan hamı mənəvi dəstək olur, əşi, fikir vermə, yaxşı olar, belə olar, elə olar. Amma heç də elə deyil. Çox çətindir. Nəsibin elə vaxtları var idi ki, məsələn, Bakıya gəlirdik də, metroya gedirdi, metrodu, svetofordu. O uşaq metronun altına atırdı özünü, o bilmirdi onu. Amma oca Nəsibin 12 yaşı var, artıq oca o bilir ki, svetofor nədir, orada məsəl üçün qırmızıda keçmək, o dayanmalısan, yaşılda keçmək. Çox çətin oldu. Bəzi uşaqlar var ki, normal uşaqlar. Onlarla dərs keçirsən, onlar bir dəfə, iki dəfə, üç dəfə, artıq dördüncü, beşinci dəfə o uşaqlar nəyisə örgənir. 4 yaşdan hesablayaq da, indi 12 yaşı var, illərdir oca, 7-8 ildir biz dayanmadan bir şeylərin üstündə işləyirik. Hər ay mı deyim, il mi deyim, damcı-damcı da, yəni ki, nəticə götürürük. Hüseyn, bir görüm Nəsib necə oğlandı? Mən dostumu çox istəyirəm. O mənim dostumdur. Adı Nəsibdir. Adı çox istəyirəm onu. Öpəyəm. Bağıma basıb çıxıyam. Ay Nəsib, bu Hüseyn necə oğlandı bəs? Dostlarım çoxdur. Hüseyn ən yaxın dostlarımdan. Nəsib yaxşıdır. Mehribandır. Qəvəzəqlidir. Mərfiyyət edir. Mən Hüseyni çox istəyirəm. Hüseyn mehribandır, sevgi doludur. Nəsibətimiz yaxşı tutur. Tərbiyəlidir. Ay sən Hüseyin, əsl aktyorsan. Yaman güldürdün bizi.
İndi deyin görək bir yerdə olanda nələrlə məşğul olursunuz? Bir yerdə PlayStation oynayırıq, bir yerdə TikTok çəkirik. Komediya baxmaq xoşlayırıq. Deməli, komediyanı çox sevirsiniz. Bəs hansı aktyorları sevirsiniz? Deyir, qoxma. Ən sevdiyimiz aktyorlar Fələkət, Şirin, Qılman. Ən çox nə yeməyi sevirsiniz, dostlar? Kalba sasaska, yumurta, pendir, simitan, çörek, tədəcəki, sos, simitan, çay, çörek. İşimizdə mahnı oxumağı çox sevirik, qəsək səsimiz var. Vədini, bir yerdə şirniyyət hazırlayırıq. Yavaş-yavaş, asaq. Hazırlayaq. Asaq. Oo, uşaqlar, görürəm diləkdən öncə istəklər var. Valideynlər də mane olur deyəsən, ay Hüseyin. Olsun, biz bir yerdə o şirniyyatı hazırlayarıq. İndi gəlib çatdıq əsas məsələyə. Diləyi və ailəsindən nə diləyirsiniz? Məsələ ki, dilə evindən fəsələkətə virüsə daxil olaq. Dilə evindən? Bir hasta. Dilək evindən diləyən odur ki. Odur ki, hə. Dey də, fərqət bizi qoxuduq sağılsın. Hə. Dinə. Şöv, qoxma. Ay! Şöv. Sən lap fəlakətdən bitərsən, ay Hüseyin. Nə deyək, Allah nəsibə səbir versin. Diləyimizi öyrəndik. İstəklərimiz də çoxdanma. Uşaqlar, başlayın işə. Elə ancaq çatdırarsınız. Məli dostlar, mən bu iki yaraşıqlı oğlanla bugün Ceyhuna işləri tapışırmışam, arzunu, diləyi Ceyhuna bıraxıb. Biz Bakının ən gözəl, ən dadlı məkanlarından birinə gəlmişik, Hüseyin. Biraz yaxına gəl, yaman qaçırsan. Hanikik, pastry school-dayıq, hə, Nəsib. Biz burada həm bir yerdə üçümüz şirniyyat hazırlayacaq. Nəsib deyir, o hazırlayacaq, mən dadına baxacam. Və çox narahatdır ki, mən bəyənəcəm, amma mən çox arxayınam. Çünki əsl peşəkar sizə kömək eləyəcək. Bu kursun, bu şirniyyat məktəbinin baş şefi Günnar xanım bütün şirniyyat texnikalarını sizə başa salacaq. Və Nəsib, narahat olma, əmin ol ki, mən 100% bəyənəcəm. Və gedək. Gedək, tələsək, hazırlayaq, hənsi? Dostlar, siz bəlkə də çox məlumatlı deyilsiniz, amma xanımlar üçün onların mətbəxi çox sirli, toxunulmaz bir məkandır. Bugün Günnar xanım bu gözəl mətbəxini, peşəkar mətbəxini bizə açdığı üçün ona təşəkkür edirik. Həm də nəinki mətbəxdə bizi qonaq etmək, bizə dadlı təamlardan dadmağa icazə edirmək, eyni zamanda öz sirlərini də bizimlə bölüşəcəyinə görə. Xeyli cəsarətlidir bizim bu Günnar xanım. Salamlar uşaq, biz də Günnar xanımdan həmsin. Mən də sizi salamlayıram. Bizim məktəbin ən az yaşlı kursantlarıdır bugün bizlə. Hüseyin və Nəsib. Biz bugün iki gözəl balamızla nə hazırlayacaq? Balaca kakeyklər hazırlayacaq. Çox dadlı. İnanıram ki, sizin də əlinizdən lap dadlı olacağınızı. Elə biz də inanırıq. Dərhal önlüklərimizi taxaq və başlayaq. Xəm, artıq döyüşə hazırıq. Hazırıq. Silahlandı. Elə əslində qadın olmaq da əskər olmaq kimi bir şeydir. Ömür boyu xidmətdəsən. Başlayaq. Başlayaq. Çinar xanım, siz Nəsibə köməkliyi göstərirsiniz, mən də Hüseyinə. Bizim ərzaqlarımız var. Bugün biz balaca kapsulaların içində uşaqların sevimlisi kapkeklər hazırlayacaq. İlk növbə nə yiyəcəyik biz? Yumurtalarımızı qırırıq çırpma qabının içinə. Ondan sonra başlayacaq biz şəkərimizdən və yağımızdan.
Baxdım masaya, gördüm heç nə tökülmür. Bax, bu deşik açılıb burada. Araladım, özü töküldü. Gördün, burada əlimizi silirik. Yumurtamızı qoyduq kənara. Çırpma qabımızı qaldırırıq. Aha, qaldırırıq. Bir soku götür, şəkəri götür. Budur, götür onu. Tök bunun içinə. Ay, ağlıq. Qoyun da yerə. İndi yağımızı da götürürük. Yox, qabı götür, qabı. İki əlli götür, rahat ol. Tökürsün bunun içinə, şəkərin içinə. Tök şəkərə. Sən bax, mənim kimi xoşdur sənə yeməyə. Hamısını tökdük bura. Şəkərimiz, yağımız çırpma qabının içindədir. Qoyuruq yerinə. Hazırsız? Və çırpma qabımızı işə salırıq ki, şəkər və yağ qarışsın bir-birinə. Gəl, bax. Bax içinə. İndi hamısı qarışacaq bir-birinə. Biz baxırıq, yağımız şəkərlə qarışsın, ondan sonra bir-bir yumurtalarımızı əlavə edəcək. Ay, sən görək, hansımızın ki, dad da çıxacaq. İndi nə inirik? Yumurtamızı götürürük. Götür. Tök onun içinə. Yumurta. Aha, tələsin, yavaş. Mikseri dayandırırıq. Bizim burada kakaomuz var. Onu tökürük onun içinə. Tökləni nə edirik? Heç heç yox, bu daha dadlı olacaq. Yenidən mikseri işə salırıq. Biz burada nə edirik? Biraz qabımızın içini təmizləyirik. Qarışmayan hissələri hamısı qarışsın. Ev yox. Kömək lazımdır. Bəlkə Hüseyin sizə köməyə gəlsin. Lazım deyil. Nə lazımdır? Və bizim axırıncı ərzaqımız unumuz qalır. Onu da tök onun içinə. Gülnar xanım, tələbənizdən razısınız? Əlbəttə. Hüseynin. Mən də nəsibdən çox razıyam. Məndən yaxşıdır şəxsən. Kişidir. Tökdüm. Sevinirəm. Artıq xəmirimiz hazırdır. Baxaq sizinkinə. Baxaq. Biraz da qarışsın. Bizim xəmirimiz artıq hazırdır. Və biz nə edirik? Bunu karnetikin içinə yığırıq və kapsularımızı da qabın içinə düzüb, xəmirləri onun içinə otuzdururuq. Xəmirləri nə edirik? Tökürük karnetikin içinə. Biz nə edirik? Karnetikin içində havasını çıxardırıq. Daha sonra şpatel köməyi ilə xəmiri karnetikin ucuna doğru gətirdik. Bəs, indi bundan sıyıraq.
ağacını kəsirik. Birini mən göstərim, digərlərini siz doldurun. Başlayaq. Bu qədər bəsdir. Gördün, başından biraz aşağı. Hüseyin işi bitdi. Və biz nə edirik? Cupcake-lərimiz gedir sobaya, bişməyə. Buyuruq biz bunu 20 dəqiqəyə 180 dərəcədə bişəcək. Səndən yaxşı qənnatçı olacaq. Günay xanımın nəzərinə. Sən karate kursu istəyirdin. Məncə bunu da fikirləş. Yaxşı. Yaxşı? Mütləq fikirləş. Hər gün gələrsin. Aha, mən də gətirəm. Gedir bişməyə. Söndürmə. Keklərimizin üzərinə krem hazırlayırıq. Qaymağımızı tökürük qabın içinə. Siz də keçura sən də nəsib. Gəl bura. Götürürsən bunu iki hissəyə bölürsən. Yavaşca üstündən basırsan belə. İki hissəyə bölürsən. Nəsib, yaman çox yedin. Gəl bura bax. Soyuyandan sonra ne inirik? Dekoruna keçirik bunu. Bax, şey, ortadan kənarlara doğru. Ortadan kənara doğru. Ben ne inirəm? Dekorunda istifadə edirəm. Bu da bizim katkı. Sonra bunları? Sonra nə edirik? Bunları yığırıq qablara və aparırıq evimizə. Hə. Nənələr, babalar da dadlarına baxır, görə bizim balacalarımız necə işləyib. Yığa qablara. Hı-hı.
Ha, buradan da götürdü. Sizinkinden biri geldi bize. Ne hener eləyirsən? Qaytaraq üzərinə. Qaytaraq. Gel qaytaraq. Hər ikinizdə eyni say olsun, hə? Sizə də təşəkkür edirik Günar xanım. Gözəl mətbəxi bizə açdığınıza görə. Xoş olsun. Və məncə həm uşaqlara, həm də xanımlara çox faydalı olacaq, həm də və tez-tez sizi gözləyirik burada. Çox sərfəli də resept idi. Mütləq gəlin. Başqa şirniyyət edək. Baş üstə. Gələn səfərdə başqa şirniyyət hazırlayaq. Uşaqlar, necəsiz? Necə gedir vaxtınız, əyləncəniz? Yaxşı gedir, əyləncəmiz yaxşı gedir. Verilişdən sıxılmadınız, hələ hər şey yaxşıdır? Yox, sıxılmadık, yox, hər şey yaxşıdır. Biz sizinlə yaxşı vaxt zamanlar keçirdik neçə günlərdə. İndi də sizə bir sürprizimiz var. Amma sürprizdən əvvəl dəniz havası çox qəşəy vurur. Mən də bilirəm ki, siz dənizi xoşlayırsınız, təbiəti xoşlayırsınız. Təbiəti Göygöldə gördüm, Göygölə gedəndə. İndi də istəyirəm gedə bir dəniz havası alaq, sonra gedə bizim sizə olan sürprizimizi göstərək. Gedə sürprizimiz var sizə. Gedə o sürprizlə sizi tanış edeyim. Gedə. Buradan sola qalxın. Gedə görə bizi içəridə nə sürpriz gözləyirsən? Ora yox, sən bura. Gedə görə bizi içəridə nə sürpriz gözləyir? Biz sizin üçün nə sürpriz hazırlamışıq? Sizcə nə hazırlamışıq? Hə? Və sizcə nə hazırlamışıq? Sürprizim nədir sizə sən? Sürprizi dolmanla sesi. Səncə nədir? Paşqal. Kaşqaydı səncə. Ona gedək görək kimdir sürprizimiz, nədir sürprizimiz? Biz gedək. Ator. Gedir müəllim. Bu xanımla təzə ne? Nə? Ne? Hə, yaxşı gicdəm hə. Qohumdur. Hə, tanış qızdır. Stop. Qonaqlarımız var. Keçin uşaq. Hə, buyursun. Gəldiniz, sizin dilərinizi gerçəkləşdirmək. Hoş gəliblər. Keçin sizə, sağ olun. Ay, hoş gəliblər. Hoş gəliblər. Hoş gəliblər. Hoş gəlmişsən. Yaxşı. Necəsən? Yaxşı. Gəl, mənimlə də görüşdə, bəs dostum. Ay, qalın məlim, sağ olun. Gəlmişsən, buradan bura. Məllimlərin yanına gəlir ancaq. Tanıdın məni. Kiməm? Ləy, bala. Nəfəsən? Yaxşı, yaxşı. Yaxşı olasan. Əminlə də görüşdün. Nəfəsən? Gəl, gəl, gəl. Allah saxlasın. Gəl bura, gəl bura, gəl yanıma. Qonaqlarımız bizlə çəkdə iştirak edəcəklər günlərdən bəri. Onların diləyi sizlə görüşmək idi, sizlə bir yerdə vaxt keçirmək idi. Mən kimə? Qədim müəllim. Gördün? Nazəli. Nazəli. Allah saxlasın. Melisədir. Yaxşı eləsiz gəlmişsiniz, biz də sizi gördük. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Adı Hüseyindir. Hüseyin. Mənim adım Nəsir. Nəsib, Allah saxlasın sizi. Bizim bir dənə qonağımız var axı orada. Allah saxlasın. Can, gəl. Adın nədir? Hüseyin. Əşi, bəs buğlamada ən sevdiyiniz obrazlar hansılardır? Kaşqay... Kaşqay mam. Mam. Temuyan. Temuraz. Temuraz Kaşqay. Mənim? Ən çox baxırsan ki, ay, bunları çox istəyirəm obrazları. Hansıları? Obrazları. Aha. Bax, Şirin, Qılman, Ulduz xanım. Hamlet məni. Hamlet, hə. Şirin Hamletin havası deyə bir deyə. Mən deməkəm, xaş. Xaş? İndi Hamletdən, Hüseyin, Hamletdən nə desin indi sənin üçün? Nə desin sənin üçün indi? Hansı söz istəyirsən, canlı-canlı? Bu dəqiqə. Bu dəqiqə. Hüseyinlə. Hə. Nə gedək? Haydi. Hüseyin, haydi. Bu dəqiqə nə gözəl. Bu dəqiqə nə gözəl, özü dəniz qırağında, bu sərin havada. Şeyinlə. Şeyinlə. Hə? Nə gedək? Nə gedək? İndi səmi içimsən, üzə bilə qoyacaq. Vəziyyət ödək. Hə, nə səhv, deyil. Əla. Bəs, balaca qızımız demədə xəşinə. Baxmırsan buğlamaya? Baxırsan. Hansı obrazda, adla, hansı tanışın obrazların? Hə?
kaşkayı. Aha. Ne falanı. Aha. Dostlarımızın arzusu yerine getirdi. Siz de çok sağ olun. Allah saklasın. Var olasınız. Hoş gelmişsiniz. Bir daha yine görüşelim. Bəli, inşallah. Qırağdan dayanıp çekişe de bakırsınız. Yani bugünler siz bizimle bakırsınız. Bakıyık size. Çok sağ, sağ olun. Sağ çok sağ olun. Allah saklasın. Allah korusun sizi. Sağ olun. Allah. Ne vaxta lazım olsa, ne vaxt bizi ürəyimiz istəsə, gəlin. Gəlin. Həmişə sizin dostlarınızdır. Yaxşı, baxayıq. Sağ olun. Öpürəm, sağ olun. Sen son olarak bir dənə istəyimizi eləyə, sonra gedək. Dedi ki, hava belə yaxşıdır, özellikle dəniz qırağında. O sözü bizə bir dənə istədiyimiz kimi desin, sonra biz uşaq gedək, bax. Onu gəlin yanıma. Bu dəqiqə sizin sağlığınıza, dəniz qırağında, qəşəng kutab. Ne gedem, ne gedem. O korktu. Korkma, korkma, korkulu şey ne oldu? Ne gedem, Simba böyle değil. Korkma, Simba, korkma. Hadi sen de içeceğim. Ne nasıl? Sen de korktun? Yok. Korkma dostum, korkma. Esas o dediğim ne gedem sözünü değil. Peki siz bir daha diyorsun. Sen de onun ne gedemi sen de. Ne ile ne gedem? Deniz kıyağında. Ne gedem? Hem de ne ki? Kursu gidi, düdüt. Dur, tamam. Allah saklasın. Görüşürüz yine. Sağ olun. Sağ olun. Sağ olun. Ürəyində haçan istəsə gəl gəl bu yaxşı, yaxşı, yaxşı. Gəl gəl. Sağ ol. Ay, kameram. Gəl gəl gəl. Gəl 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 gəl. Nəsib, Hüseyin, biz hara gəlmişik? Bilmirik. Bilmirik. Qaranlıqdır, hə? Qaranlıqdır. Gəlin üçə qədər sayaq. Üçə qədər. Görək, nə olur, nə baş verir? Üç. İki. Biz. Bay, haradayıq biz? Nəsib? Fəlakətin verilişində. Fəlakətin verilişində. Sizin sevimli fəliniz. Fəlimiz. Fəlidən doğru xəbər bugün siz verəcəksiniz. Hə? Sevindiniz uşaqlar? Sevindik, hə. Mən hətta Nəsib Hüseyni birinci tanıyanda, ilk görəndə də. Heç münasibətim yox idi, heç fəlakətdən xəbərim yox idi. Amma deyirdim, ay Allah, bu uşaq necə fəlakət oxşur, hərəkətləri, hə-hə eləmək. Mən onları eləyə bilmirəm Hüseyin. Bəlkə sən bir-iki dənə parodi eləyəsən fəlakətin zarafətlərindən. Zarafatını xoş tutsa, ən çox hansı yadında qalır? Ən çox, beynimi xarab eləmə. Beynim biləmə, oynatma. Patin biləcəm. Palçıq. Palçıq eləyəcək fələkət. Vay, vay. Bizə. Elə demə. Elə demə, mən Nəsib deyib ki, elə demə. Görsən, Nəsib çox stil müdafiə eləyir, amma sindromu palçıq eləyəcək. Abbas bağıyoruz, adələş qoyub var, bir də şey. Yoza sen geldi. Yoza. Yozan da hoştur. Yoza. Gel ya. Çatı papatı verirsen. Palçık öyle. Kız dedim ezeceğim. Ezeceğim onu. Ağacaksın ha. Geçen ağlanacak. Onda ben böyle görürüm ki sen çok həvəslisən fəlakəti palçıq eləməyə. Ama bence eləməyəcək. Şimdi Nəsib icazə verməz de. Nəsib deyir ki eləmə. Mən də qorxdum Nəsib, mən gedim, onun dilini sən bilirsən, mən artıq ondan qorxdum. Yox, mənə heç nə eləməz, görürsən. Yox. Çünki biz dostuq. Gəl, baxaq, reklama. Nəyə baxaq? Həm, belə. Uşaqlarımıza gördüyünüz kimi studiya çox maraqlıdır. Hər bir detalını analiz edirlər. Çünki yəqin ki, sonra dostlarına danışacaqlar. Çünki bugünü çox həvəslə gözləyirdilər. Gördüyünüz kimi şəkillərə baxırlar. Bir də baxır. Hətta Hüseyin öz zarafatlarından da qalmış. Amma uşaqlar, gəlin mən sizdən xahiş edeyim. Hüseyin, gəlin burada əyləşin. Nəsib, Hüseyin, ikiniz də əyləşin qarşıda. Mən artıq sizi qoyuram, gedirəm.
studiyanı mən tərk edirəm. Çünki bu sizin diləyinizdir və artıq gerçəkləşmə zamanıdır. Birazdan yəqin ki, fəlakət sizə yaxınlaşacaq. Həqiqdən. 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 Salam mələküm, eşq olsun, eşq olsun. Nə tərsiz? Qurban olaram, sizə qurban olaram. Mənim niyə yuxum gəlir bu vaxtı? Mən bu 3-4 gündür yatmıram deyə, biraz günləri qarışdırmışam. Amma nəsə elə bir veriş biraz tez başlayıb, eyb yox. Mənim bugün ekskluziv qonaqlarım var, dostlarımdır. Mənə zəng elədilər ki, fəlakət, sənin qonağın olmaq istəyirik. İndi onları bir-bir çağıracağam. Deməli, mənim əziz dostum, Hüseyni dəvət edirəm bura. Hüseyn gəlsin. Eşq olsun, eşq olsun, eşq olsun. Yumruq tak, tak, tak. Eşq olsun, nəfəsən, otur. Kefin əhvalı nə tərdir? Yaxsan, otur indi ikinci dostumu da çağırım. İkinci dostumuz da mənim dostum Nəsib gəlir, gəlsin. Nə tərsiz, kefin əhvalı? Yaxsız, baxırsınız verişə? Baxırıq. Hansına baxmışsınız? Axırıncı yola. Axırıncı yola. Bu verişə baxırsınız mənim verişimə? Hansı verişim? Bu da Fəridən doğru xəbərə baxırsınız. Fəridən. Qonaqlarımı görürsünüz, qaqan orada palçıq eləyir onları görürüm. Şirini palçıq eləmir mənə. Sən də üzlər görür. Xoş. Sən hansına baxmışsan, qurban olur. Mən axırıncı yola. Ağırıncı yola baxırsan, filmə baxırsan. Görsən, qəqəm bu gün sizi qonaq çağırıb. Buradan sizə imkan yaratmışam. Kimə sözünüz var, deyin sözünüzü. Bu show biznesdə kimi xoş görürsünüz, baxıb. Müğənilərdən. Sizi. Bizim kiloları, sən qonaqlar. Bəs müğənilərdən kimi xoş görürsünüz? Adalət Şükürovanı. Adalət Şükürovanı. Sən hansı xoş görürsən? Adalət Şükürovanı. Adalət Şükürovanı. Başqasını xoşdan. Bu ədalət öyrədib göndərib pulları qurban olsun. Mən dəqiq bilim də. Ədalətin qolumuz adı deyilsiniz, mən dəqiq bilim. Sonra başqa xanımlardan kimi xoşlayırsınız? Röyanı xoşlayırsınız, Röya. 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 Xoşlayır. Qəşəy də, Röya qəşəy. Qəşəy. Tuzana, çək, çək. Əbbəm adamlar. Sonra kimi xoşlayırsınız? Aygün Kazımova var. Aygün Kazımova. Onu da xoşlayırsan, qurban olun, mənim ürəyimdir. Sonra Tünzali Ağayeva var, tanıyırsan. Bax, onlar indi hamısı sizə baxırlar, 100%. Çünki onların heç biri Fəlinin verilişini bıraxmırlar da. Burdan nə deyə bilərsən? Bax, sən birinci Röya xanıma nə deyə bilərsən burdan? De görüm. Röya xanıma qaldım, etsəb ki? Dinə mənim ürəyimsən, ürəyim, ürəyim. Sən mən yəqinsən, yox. Can! Həla! Xanım, sən mənim ürəyimsən, Aygün Kazımova. Acım Kazımov, sən mənim ürəyimsən. Göstər də əlinlə, bax, eşitsən, belə bax. Sən mənim ürəyimsən. Sən mənim ürəyimsən. Ora, kameraya bax, gəl. Ay, ağlayıb, yaxından çək onu. Denə. Acım Kazımov, sən mənim ürəyimsən. Ay, sor. Patlatdır. Eşitsin. Verişdə qalmaqal zadı eləyirəm mən. Bu Əlim İrəliyev var, tanıyırsan, o çıxır əfilə. Səsküy eləyir əfilə, Aysu. Ona denən ki, Əlim İrəliyev, ağıllı ol da, mən sənə baxıram, ağıllı ol, əfildə birə səsi aşağı sal. Ona denən kameraya, yaxşı. Səkən bunu, səkən ağzı ayrıq. Əfildə ağıllı... Ağzıma gələni danışma. İndi səndə denən ki, Abbas Bağırov, sənə efirdə baxmışdın Fəlinin verişində. Biraz özüyü yığışdır. Nəsiz? Yaxşı, belə əsəbi denəndə oldu. Denən, Abbas Bağırov, sənə baxmışdın o verişdə, özüyü yığışdır. Sənə baxmışdın o verişdə, özünü yığışdır. Əllə, belə, əllə ilə baxmışdın. Özünü yığışdır. Əsəbi, əsəbi ilə, əsəbi qurban, əsəbi. Özünü yığışdır. Bildin, denən bildin. Bildin. Sənə qurban olaraq. Burdan, burdan, mən sizi ürəkdən təbrik edirəm bayramınızı. Bax, bu indi çıxanda sizə buranın açarını verəcəm. Nə vaxt ürək istədi, gəlin oturun, qaqan qonaq olun. Yaxşı, çak qurban olun, çak, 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 çak. Dostum, mən bir şey tutamamadım, biraz mənim yuxum ya. Bu verişin vaxtı dəyişib, mənim xəbərim yoxdur. Rejissor, verişin vaxtını dəyişmişsiniz siz? Nətər başqa verişdir? Bizim veriş çəkilmir, Fəridən doğru xəbər. Başqa verişə çəkilsiniz məni. Bunlara bax, mən doğruyublar, buradan. Yaxşı, sizi qonaqlara görə keçirəm. Amma deyirəm, bax, burdan deyirəm, bütün show biznesə deyirəm. Mənim ucaq komandam var, 2 nəfər dostum var. Nə vaxt mənə söz atsaq, bu ikisini də göndərəcəm sizin üstünüzə. Yaxşı, gecəz xeyrə qalsın, sağ olun. Sağ olun, sağ ol eləyin, ora sağ ol eləyin. Sizə qurban olaram. Gəlin, bir yerdə şəkil çəkdirək, qurban olun. Baxın ora. Kimi də əla tutun belə, əla. Açın. Bura maniçəyə verirsən. Buranı bax, eşitmirsən, parodi edirsən, yaxşı. Sən edirsən, sən edirsən parodiya. Hə? Elə görüm fəlakətli, elə görüm parodiya. Fəlakətli. Hə, nətər edirsən, elə görüm. Gözləri bellə. Elə. Elə görüm, danış görüm, deyəm, bura mani çevirərsən. Bura mani çevirərsən. Yetişir, təzə nəsil yetişir, qurban olun, təzə nəsil yetişir. Hamımız sağ olunlaşaq, deyin sağ olun, sağ olun. Sağ olun, sağ olun, sağ olun. Öpürük, sinamızı öpürük.
Sağ ol, sağ ol. Görüşürüz yine, yaxşı. İcazə verir, mən gedim. Sizə qurban olaram. Siz buralarda olun da, mən gedim. Sağ ol. Necəsiz uşaqlar? Yaxşıyıq. Necə oldu görüşünüz? Yaxşı. Yenə mənə qaldı. Necə, fəlakət yoxsa biz? Fəlakət. Fəlakət. Bəlkə onda mən bu verilişə heç verməyim Efra? Biz. Siz Çinərə xanım. Siz Çinərə xanım, siz. Çinərə xanım. Onlar heç elə. Bak görürsünüz, bəzən belə olur. Uşaqların diləyini yerinə yetirəndən sonra biz artıq lazım olmuruq. Necədir bəs uşaqlar, bəyəndiniz fəlakəti? Bəyəndi, yə. Hər zaman burada fərqli ulduzları görürdünüz, düzdür verilişə. Bugün ama ulduz siz idiniz. Ki mən inanıram ki, hələ Fəlidən doğru xəbərdə belə qonaqlar olmamışdı. Düzdür? Necə deyir fəlakət? Hə, hə, necə deyir? Gördüm daha fəlakət oxu. Gördün. Necə idi fəlakət? Qəşəngdir. Hə, qəşəng. Saçları yaxşı. Saçları yaxşı. Güldü. Güldü. Saçları güldü. İndi son olaraq yenə soruşuram. Fəlakət yoxsa fəlakət biz? Fəlakət yoxsa biz? Fəlakət. Fəlakət yoxsa biz? Fəlakət. Fəlakət yoxsa biz? Biz. Biz. Axır. Çaşdın. Ama istediğimizi de. Mənim üçün də əslində maraqlı oldu dostlarımla bir verilişdə belə deyək, onlar mənim qonaq olmağı. Bilirsiniz ki, fəlakəti ən çox sevənlər elə məhz uşaqlardır. Bu gün mənim üçün də doğrudan xoş oldu ki, o dostlarım bu gün mənim qonağım oldu. Və mən buradan həmin valideynlərə ismarıcı göndərmək istəyirəm ki, uşaqlarınızın, yəni belə deyək də, bu xəstəliyindən utanmayın və çalışın o uşaqları cəmiyyətdən uzaq tutmayın. Onların arzularını, istəklərini, onlar nə istəyirlərsə çalışın onları yerinə yetirin. Və biz də, bizim əlimizdən nə gəlirsə, biz də onların qulluğunda hər zaman hazırıq. Çox sağ olsunlar və hər zaman biz, məhz mən, kollektivimiz, əlimizdən gələn bütün kömək, bütün dəstək, nə lazımsa sizin qulluğunuzda hazırıq. Bu da Nəsib və Hüseynə həsr etdiyimiz verilişimizin sonu. Ümumiyyətlə, yayımda olduğumuz, verilişin yayımlandığı bu dönəm ərzində çalışdıq ki, biri-birindən maraqlı, istedadlı, fiziki məhdudiyyəti olsa da, qabiliyyətində heç bir məhdudiyyəti olmayan uğurları ilə ailəsinin, həm də Azərbaycanın fəxri olan uşaqları sizə təqdim edək. Bu layihənin başladığı ilk gündən bizi yalnız buraxmayan dəyərli tamaşaçılarımıza, verilişin çəkiliş qrupuna, prodüser heyətinə, dəyərli ailələrimizə, körpələrimizə və Xəzər TV ailəsinə təşəkkür və minnətdarlığımızı bildiririk. Çıxdığımız bu yolda bizi yalnız buraxmadılar, layihəmizə etinadsız qalmadılar və bu layihənin dərsəyə gəlməyində hər bir əlindən gələn köməkliyi göstərdi. Onun üçün hər birinə ayrı-ayrılıqda təşəkkür və minnətdarlığımı bildiririk. Və verilişimizin efirə getdiyi bu müddət ərzində sizi əminim ki, çox maraqlı qəhrəmanlarla tanış etdik. Həm də özümüz biri-birindən dəyərli, istedadlı, qabiliyyətli, fiziki məhdudiyyəti olsa da uğurlarında heç bir məhdudiyyəti olmayan uşaqlarla tanış etdik. Və təbii ki, ən böyük təşəkkürlərimiz belə onların valideyninə düşür ki, həm onları belə gözəl balaları dünyaya gətiriblər, həm onları bax bizim dünyamıza belə istedadlı, ayaqları yerə möhkəm basan şəkildə təqdim ediblər, həm bizə şərait yaradıblar onları sizə tanıdaq, həm də övladları üçün belə gözəl bir xatirə qoymuş oldular. Görüşmək ümidi ilə. Hələlik.